Gəncə şəhər Baş Polis İdarəsinin Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları şəhər ərazisində sürət həddini aşan, yol hərəkəti qaydalarını kobud şəkildə pozan və avtoxuliqanlıq edən sürücünü saxlayıb. Şəhər sakini Evtəkin Hüseynov idarə etdiyi VAS markalı avtomobillə yollarda intizamsızlıq edərək, yol hərəkəti qaydalarını kobud şəkildə pozub, saxta dövlət qeydiyyat nişanlarından istifadə edərək avtoxuliqanlıq etmiş və bununla da ictimai əsasını nümayişkaranə şəkildə pozaraq vətəndaşların haqqına razılığına səbəb olması müəyyən olunub. Həmin şəxs barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddələrinə əsasən tərtib olunmuş inzibati protokol baxılması üçün adiyyatı üzrə məhkəməyə təqdim olunub. Məhkəmənin qərarı ilə Evtəkin Hüseynov sürücülük hüququndan bir il müddətində məhrum olmaqla 15 sutka inzibati qaydada həbs olunub. Bundan başqa VAZ markalı avtomobillə avtoxuliqanlıq edən digər vətən müharibəsi iştirakçısı barədə də protokol tərtib olunub. Olaraq məhkəməyə təqdim olunub. Nazir Quliyev, Elgiz Abdurrahmanlı, Dünya TV.